Tercüme değil mi? Salam olsun Irak'tan sizlərə və kanalınızı və pişirdiyiniz yeməklər heyranım. Bugünkü boşluğa. Ben Amerika'da yaşıyorum. Alo. Bəli, Samir bəy. Verin, danış. Здравствуйте. Да, Самир. Спасибо вам огромное. Вы хотите к нам приехать? А вы откуда приехали? Из Израиля, да? Да, проблем нету. Просто дайте нам время, чтобы что-нибудь приготовить для вас чая. Ну, кушать ничего, но все равно, да, вот вы же к нам в гости приезжает. Хотя бы чайный стол приготовить. А когда вы приедете? Сегодня хотите, да? Когда вы приедете, напишите нам или позвоните, мы вам отправим местоположение. Только при выезде нам сообщите, пожалуйста, ладно? Окей, спасибо. İsrail'den geldi, konaktı kimseler. Hani dine sabah gelsin, ne benim yemeğim var, ne çayım var. Sabah gelirik diye gün geldi. Ben şirin çöresi sosisli mu? Bilmem, bak görürüz nasıl. Durun aşağıda, durun adam geldi, durun göreyim. Değerli dostlar, sabah tezlerinden dediler ki İsrail'den qonağımız var. Bize gelmek istəyirlər. Tələsik evi yığış elədik. İndi dedim olaraq çay süfrəsi üçün bir şirniyyət hazırlayayım. Dedilər biz yeməyə oturmayacağıq. Yalnız bir stəkan çaytıq çıxacağıq.
Ay salam aleyküm sahibi geldi. Senin televizorda bakırıq. İndi sen naturalini gördüm sen natural. Hoş geldin. Ha bu yoldaşım mənə sən maşını xərab edib. Biz Bakıya gələndə bu günü bacın görməliyim mən. Gel buyur, hoş geldin. Öldürüp hepsi, öldürüp öldürüp. Ay salam aleyküm sen. Ay salam aleyküm. Hoş geldin. Buyurun geç. Buyurun geç. Kafayı aldım. Geç. Gel Murat. Murat gel. Gel Murat. Öldürüp hep bu bacım bize. Gel. Ara deyirəm gel sen için Zeynep Xanlı arab getireyim. Her şey yok hemen o Günel istəyirəm. Valla bir hepimiz görmek istiyoruz. Hoş geldin. Geçin. Gel alalım. Çaynik çayını hemşe içilir ama salavat çayı her yer var. Şemki için Azerbaycan'da rayonlu canlı pullu adam yok. Olan biz Aksakallar Şura Səhvini görüşdük. Orada ben baktığımda şəhər çok güzel şəhərdir. Necəydi baxıram. Amma bilmirəm like eləmə adına. Aha. Geldim babın yanında. Mən sizə necə like elə bilərəm? Mən televizora Hangi yok? YouTube'da. Ateliye telefonda baxsam. Telefonda yer account. Telefonda mama baxır sizə. Ama televizyonda mən baxıram Oradan sizə. like ediyorsunuz, evet abone olasınız. Bu əməyi iki çalışır şu an. Bunun gəliri, mənbəyi. Yəni neyle kazanırsan, ne kadar kazanırsan, sen bunları... Ben özüm avtomobil tutasıyım da. Yok, İranlı. Ha, Ali Formi. Ondan sonra da siz özünüzü göstərdiniz. Ha. Görürsen bak hanım Ayşe. Ha. Ya ben de evde ki 3 tane televizyon alınca sizi bakırlar. Size de bacı, size de. Иногда бывает где-то я работаю, где-то с человеком 5 лет. Я даже его имя не знаю, как его зовут. Кличку знаю. Никогда не спрашивал, как ты, настоящее твое имя, как вот такая характер мне. Allah Teala bize kısmet edeyim doğrudan ki kurbanım Allah'a. Allah bildi. Siz bize imkan vereceği imkan olur ki gelip siz görmüş. Vallahi. Bizim Allah Teala bizim arzumuzu getirip ki Siz sağ olun ki o boyda yolu əziyyət çəksiniz, Arzu, dəyər arzu, verirsiniz. arzu. Var olun hamınız. can sağlığı size. Ömür Mən deyirəm olsun. ki, mən bura gəlirəm, siz gərək tapın. Bir de sana söz diyeyim. Bu bizden, bunun kanunda şey var, özü de resept işlemi. Bu başına fantazi yani. Каждый. Bize bak, hepsinde getirip берет муку просто, слышишь муку? Она по себе фантазия. Рецепт А işleyen adam курицы, diyor. курицаны не поставили, Ты yere понял? bastılar toyuqları. Üstündə də qarpuz qoydular. Yine ben bakmamışam özüm. Aa, işte. Ama bak çok internette de Ben bir basit değil. Arvadım da bakarda o televizyona İşten ben gelirim, oturup otururum. bakarım. İşten gelim o. İnternete girende ne yazmak lazım diyor. Mətbəx. Mətbəx reseptləri. Yaxşı, axşam. Sizin yoldaşınız Ya, baxar. mən yoldaşım belə şeylər hazırlayanda bu soruşaram ondan. Soruşaram ondan. Hazırlayan çoxdur ya, düzdür. Angliski var, Ha, yo, yo, yo. Bizim Azərbaycan Spesialist başka yemeğleri şey, ha. orijinaldir. Belə düyünü, dolmasını, belə hər şey. Balığın içini çıxartırsınız. İçini səbir. Bu söz bir yerəm. Vallahi bilseydim ki Yox, gələn dəfə gələcəm. Gələndə Allah Biz qoysun. sizi çağıran, gəlin siz İsrail'ə. İndi hələlik burada. Hələlik buradayıq. havağa qədər. Biz 1-2-3 gün. 1-2 benim 3 gün.
Gel ben sizi İsrail'e davet edeyim size. Gel. Yani ev var, her şey var, Evlerimiz de bakım var, her şey var. İnşallah. Biz de istəyərik ki, tur eləyək. Bir də prosto yollar bağlıdır, çək getmək biraz çətindir. Yəni biri var, elə bir sərbəst milli samolata getdim. Bir də var, hamıdan Covid kağız alınmalıdır, nə eləməlidir. Bax belə bir şeylər olmalıdır. Yok, biz Azerbaycan'dan İsrail'e geldik. Çok dolu Azerbaycan uşaqlarla Ondan o gün aeroportdan Mən gəldim. işləyirəm. Çok doludur. Covid pasportmuz ləğv olunur qardaş. Allah koysa bunların toyuna kısmet olur. İnşallah, inşallah. Allah köməyinə. Allah bütün balaları qorusun. Allah Can sağ ol. bütün valideynlərə evlad toyu görməyə qismət eləsin. Amin, amin. Bunlar ne değiller? Ne çok Koreliler? Bizim Koreliler bizim Koreliler milli Korelilerde hoşlara geldi. Bir işki çekim ha. Bir ne gelir? Günel Günel. Tamam anam ne tersin? Mama. Ha. Ay mama. Günel Günel. Günel Günel. Bizim internete girdi ha. Şunok değil. Ulan teyze. Neto'ya neto'ya. Ay mama sen güzel olmayı koysan. Neto ama izin Bir şey dünyada görünmeyen bir şeydi. Yani bu İkinci Qarabağ müharibəsində mən xalqı gördüm də, yəni mən uşaqlarımdan elə şeylər görməmişəm. Mən xalqımızı gördüyüm gün, mən oturub hönkür-hönkür ağlayırdım. Yəni o avtobusa belə əsgərlərə şey göndərmək, hamı əlində nə vardı, hamı elə avtobusa dolur ki, əsgərlərə gitsin bizə. Sizin burada da var da şey de olan bir tane var bu şey bu kendimizde. Ha var ha. Bu da yaxınlar. Allah rəhmət eləsin bu şəhidlərimizə, onların məkanı cənnət. Şenliğini, gözəlliğini, her şeyini təbliğ edirsiniz. Bu balaca bir şey değil, böyle bir iştir. Elbet ki. Bu hanım, o bizim bacımızdır. Bu hanım bir şeye kıymet verirse, deməli, Allah ömür versin. Ben Allah neyse- can sağlığı versin. Onlar hem her yemek yok onlar öz Azerbaycan'da bilmiyorum. Öz jiznisini pakazlar. öz həyatını göstərir. Onlar uşaqlar Ailəcən balaca, canan. sonra üzü böyüklər, evləri yox idi, ataları, anaları üstündə. Это все жизнь. Это надо нашим детям показывать. Да. Bizim uşaqlarımıza gerek onu gösterse Наш ki. цел как раз в Да. этом. Она свои руки, у нее такие руки были. Ya вообще, bunun bir elleri vardı. Orada akirdi şeyleri, ne diyor? Pomidorları. Pomidorları Tamam, şeyleri. kurumuşuz O ya. da, bu da o gözünün yanında, hamısının yanındadır. Şey, çürüyordum onu. Sıvarka. Sıvarkanı böyle tuturdu. Onun şeyi yok idi ki bunu sıvarka Hayat tutsun. soğukları yazdı. Eli yanırdı eli yanırdı. Yani de hamıya indi şey Olmasın, olmuyor ki ama- almak olmur da yani her şeyi almak olmur. Понимаешь? Она вот еще, она еще молодая, понимаешь? В ее возрасте, Ne хорошая. в ее возрасте никаких таких девочки нет. Это жизнь, это o hayat, İşte o. hayat. Bunu Hayat insana her her şey insan onu bilmir. Onu gerek bakarsan ki böyle cavan uşaqlar böyle şeyler eləyir. Они молодые Bu еще. saat uşaqlar ne deyir? Bu saatki uşaqlar ne deyir? Hazırlık istiyorlar. Hamısı hazır, Çok sırayla estes o. azaltın maşını. Ama o bir jizni görsen ben Azerbaycan yok da bilmirəm də. Onu gerek oturasan, bakarsan. Bir dəfə yox, iki dəfə yox. Onu gerek otur. Safetka ver ona yoldaşı var. Дай Бог здоровья, счастья. Yo, ana takaya. Она очень начала. Allah hiç kim bizde ki insan var ki Allah sen bizi hiç kime özünden başka göstermiyor. Ben de ben ihtiyacımız yok. Olsun yarabbim. Bizim de el tutar. Senin yoldaşına ihtiyacın var. Yoldaşına senin ihtiyacın var. Çünkü gelip bu yere çıkıp düzdür. Allah seni o ocaklı, Hamısı dağlarını Allah'ın inayeti. mərdim azardan uzaq eləsin. Her Amin. birine Allah'ın Can inayeti. sağlığı olsun. Zəhra, sən aparım Bu İsrail'a. insanları Gəlirsən birbirine mənimlə. Ha? Çalıştıran, birbirine insanlara Gelirsen birbirine benimle. ünsiyet yaratan, bütün Adam bereketi, olarak her şeyi veren Allah. Birinci odur. Bizim buraya gelip çıxmamız, bu dərəcələrə çıxmamız hamısı Allah'ımıza borçlu. Sonra da bizim izləyicilərimizə, böyle güzel insanlara, bize değer verməyinə, vallahi elə güney köyrəldi, mən özümü zorla saxladım. Allah. Ben özümü zorla saxladım. Yəni o keçmişləri Hər yəni insan- bir anlıq insan oraya qayıdır. O devrə. Yəni o çətinliklərə qayıdır. Yəni Allah'ın heç bir insanı
belə çətin günlərə salmasın. Amma bir şey üzr istəyirəm, bir şey var ki, o çətinliklərdən keçəndə də hər şeyin dadını gözləyir. Əlbəttə ki. Ay sağ ol, O təmiz. birdən-birə tapanda varmı, onun qədrini bilmirsən. Amma o çətinliklərdən keçəndə, yəni onun dəyərini bilsən ki, yəni bu günlərdən mən yad çıxmışam, yəni bunun qədrini bilmək lazımdır. Allah Taala o istədiyi bəndəsini çox çətinliklərdən keçir. Yəni bu tarixə bağlı olan bir şeydir. Ki, yəni ən əziyyətli məqamlara salır, onu yavaş-yavaş alır. Görüm, o, yəni hamı salır. Yəni bir mənə yox. Amma insan var ki, yarıda geri qayıdır. Gəlir, varlanır, qalxır haralara gedir, başlayır yəni yolundan azmağa. Yəni qəddarlıqla məşğul olur, yəni insanlara yuxarıdan aşağı baxır, saymır insanları, bax belə şeylər olur. Amma əzəlin gəlincə axırı gəlsin, yəni əzəli onun çətinliklərdən keçir, axırını bu qədrini bilir. Yəni bunun mənası budur. Allah hamının axırını gətirsin. Ölçəndə fundamentin verəndə əziyyət çəkirsən. Daş daşıysan, qulağında əziyyət çəkirsən. Şikatını vurursan, damını vurursan, əziyyət çəkirsən. Amma tikilib düzülüb qoşursan, yatanda adama ləzzət Evet əlir. değil, ay sağ ol. Tamamıyla doğru. Yine bu merabalara sizden katırsınız. O Yok. Onu heç kim internette koymadı ki ne kadar hazırlanır. Onu ben bir gün pazarda neye gidip atar almaya gidiyorum. Birden gözüme değdi ki bu meyveden hazırlanır. Onu aldım getirdim hazırladım. Maraklı bir tadı var. Şu tadına bakın koyun mu? Plastik kal. bir tane gelirler. Zaten düşmüyor. Maraklı bir tadı var. Ha? Что-то необычно. Она не сильно сладкая. Sade güzel, klasik bir tadı var. Молодец. Ümumiyyətcə, kulinar elə bir şeydir ki, hər gün insan yenilər kəşf edə bilər də. Allah bütün izləyicilərimiz insanını sağ eləsin. Bəzən, məsəl üçün belə deyək də, hansısa, bunu deməmişdə nəyə qeydəyim? Yəni, hansısa plovu kimsə kəşf edib də, məsəl üçün, şah plovu, digər babu şirniyyatı, bəzisi hansısa səhvdən əmələ gəlir. Yəni, biz bunların tarixini hamısını oxuyuyor, bu necə əmələ gəldi, nədən oldu? Günün də məsəl üçün bu günləri hansısa bir yeməyi sintez edir, dəyişir də, yəni onu gözəlləşdirir, necə ki musiqilər dəyişib, yəni ona gözəllik verir, biraz yeni stildə eləmirlər, belə bir şeydir. Yəni deyirəm, Allah hamısını canı sağ eləsin, pis yazanı da, yaxşı yazanı da, hamısı bizim üçün izləyicidir. Özünüzdən deyir, Amerikası kəşf eləmin deyir, o nəyi bu, onu O söhbəti mən düzdür ki, bu insanlara göstərir ki, lübo produktundan, lübo meyvədən bir şey yaratmaq olar. Bir var ki, gətirirsən bu bağa, kürü döyüdür ki, atım da neyman aldım. Bu bacı bu kürüdən bir şey sənə hazırlasın ki, heç bilməzsin ki, bu kürə yox. İçində xarab olur bu. yəni olmayanı olan Başa eləmək də. düşdün? Biz keçən illəri ümumiyyətcə belə deyək, bu bütün şeyləri Günel də, mən də, ən çox da Günel elə şeylərin həvəskarı ki, ən çətin yerlərdə pişirir. Yəni bunun bir mənası var. Yəni bunu o demək deyil ki, mən getdim o belə deyək, dənizdə qumun üstündə pişirdim. Bu onu göstərmək istəyir ki, bəzən gənc gəlinlər, xanımlarımız, gənc ailələr əhlir o yeməyi pişirməyə, yoldaşının qabağına verməyə. Yəni mən bu günləri bunu qumun üstündə pişirirəmsə da, bu çətin bir şey deyil, sən bunu evdə, mətbəxdə də pişirə bilərsən. Yəni bunun bir çatdırmasıdır. Deyilən demirik, göstəririk ki, yəni bax qumdur, şəraitsiz bir yerdir, su yox, heç bir şey yox. O qumun içində qəşəng ürəyin istəyən bir dənə şey pişirdik, adını qoylar ki, görməmişdik, bunun üstündə yemək pişirərlər. Hem başında da. Yox, indi o da hamı yazır, yəni bəzi. Başında Motor. matanın Motorlar. içinde vardı. Toy Yəni, kurdular. olmayanı olan eləməkdir. Məsəl üçün, mən fikirləşdim ki, məsəl üçün, yol gedirsən, yəni onun məntiqi var da, yəni çoxları başa düşür ki, nəyə görə biz elədik onu. Hansısa da bir uzun bir yoldur, meşəlikdir, yolda da götürdüyün ərzaq qutardı yeməkdə, qutardı, istəyirsən ki, nəsə bir yemək yeyəsən də. Məntiqi olan bir şeydir, onu bir qəşək bütdük, necə ki, duxovkaya qoyuruq, onu bütdük, bağladıq səs qoyucuya,
O sinir, kaşık buğunda onu. Gede yolda dayandık. Bir de yolda çördüm o tarafına. Dayandık bir tane yaşlılıkta oturduk. Kaşık onu doğradı. Gözünde pişmişti. Yani Ama başa düşme lazım kardeş. Çok sağ ol. aslında mantıqda şok çəkir deyə bizim bəzən amma geçək görə nə oldu? Sonra mən onu dekor kimi bəzəyirəm. Gördüm onu, öldüm, ay sağ ol, gördüm bacı. Dedim siz yiyəndə olsa bizim ola bilər ki, Sami'yi çıxardım, mən fikir verməmişəm. Dörd aldı verdim. Bel yarılmalıdır. Biz də onu yarandan sonra yəni o İstədiyimiz istədiyimiz dekoru dekoru görə aldıra bildik də. bilmədik. Onu kusoklara kəsdik, sonra aralandan sonra onu hissə oradan suyu içindən. Ana tapmaydı o Pərdə ilə eləmişdiniz, siz. Hə, bax onu da mən özümdən, o Ha. mənim öz şəxsi reseptim idi, hə. Pərdə oldu, Xəm kababı. Xəm kababı. Yox, hansını deyirsiniz? Pərdə, oyun pərdə. Pərdə, xan kababı. ciyarman verəmişəm. Bu yaxın bir olar bir 2 ay söhbəti ki, mən o öz şəxsi reseptim. Ciyarla olan o ham idi. Yox, ciyərlə də o birisi. Birində ətdən elə. Ay sağ ol, ətdən, ay sağ ol. Mənim öz şəxsi reseptim. Biz mamamın həyətində oturmuşdu, onda bunu bu sabir yeyərəm deyir. Niyə bax gələndə Bir gün qabaqdan Yok, cincimi sevmirdi, O vallahi. günlər o Biz Amerikadan ne gələn istemişiz? izləyicilərimiz Ne istemiş? Hamısı getirmiş. Yox, indi bizim o Yok, vallahi yok, Sami geldi. Sonra dedi ki, Arzu dedi ki, ben o bacını görüm de. Valla tadı görməyə, yeməyə. Vallahi hepsi lazım dedi. İyi miydi? oradan bura belə onun adını gəlib sizə, bizim adımız, ailənin adını Sizin sağlığınız sağ olsun Allah ki, çok sağ Amin, amin. çok sağ olun ki bize hürmet eləmişsiniz, kabul eləmişsiniz. Qapınızı açmışsınız. Şu kapısınızı açmışsınız. Allah konuşur sizi uşaqların sağlıqla inşallah. Can sağlığı olsun sizə. Gələn dəfə gələndə ki, Allah Taala sizi belə ürəkdə də bir evlərinizi nətər deyirəm, Ürəyinizdə nə var? ürəyinizdə Allah Taala sizə versin. Cümlə. Vallahi o sizi keçən əziyyətlərə Allah Taala sizə versin. Ürəyin istəyir. Mən çox razıyam Bir vallahi. dəfə bu yaxın, Allah razı olsun. Allah bu sizin yaxından var birində hələ bu vloglara başlamamışdıq. Sami dedi ki, yine bu evimizi istəyirlər ki, şəhərdə evlə dəyişmək. Ha. Şəhərdəki evlə. bina evini. Ağladım dedim, yox, sən nə danışsan? Bu boyda evin tikməyində hər daşın altında bu saçımdan var. Qoyaram ki, mən onu satmağa, ola bilmez. Vallahi diyor, şey pasediyorlar. Hər gün bu qapının beton töküləndə hər gün bir kisə sement alıb gətirmişəm. 4 manata bir kisə sement alıb qoymuşuq. 72 kisə sementi hər gün 72 günə yığmışıq üstə, hər gün gətirib bura. Ki yəni birdən-birə pulumuz yoxdur. Yəni gözə görsənməsin deyə hər gün pulundan 4 manat ayırıb bir kisə sementi yığmışıq ora. Sonra bu sementi bu palçığını qatıb, ikimiz bir yerdə mayaqlarını atmışıq, betonlamışıq. Ben bir hafta söyledim. Hörgüsündən belə, hər şeyindən belə paslayan sementini bu qatıb verib, mən ölmüşəm. Qıraqdan baxarlar deyirlər ki, nəyə görə deyir, xanımı incirirsiniz, neyinirsiniz? Valla incirmişik, əziyyət çəkmişik, bu günləri şəraiti qurmuşuq. Oxulanın siz Yəni evdə oturmaqla bizə kim eləyəsiniz ki? Mənim də pulum yoxdur ki, mən bunu elətdirəm. Oxulanı Samir səhərəcəm. Mən də səhərəcəm sizə Mən baxırdım. gün və səhərə kimi. Siz də remote edirsiniz. Mən gün və səhərə kimi. Vallahi sen gülün buna. Saat 2 istirahət mən göstərim. Saat 2'de üstündə olacağım. O da televizorda paltarı qatdığı şeydə salonda dedi, bizə salon deyirlər. Samir Dedim ayarsın. Gelip yıllar olacaq. Ya da Sabir de remontu kurtarır ya. Allah Ben remontu var. Bir biraz kalıp kukunan kurtarır. Arada kukunan katılır. Deməli, gülməli bir şey danışım. Nəysə bir izləyici rəy yazıb, indi ikimiz bilirsən oturub elə bir günləri elə bax, siz gəlməm rəyləri çəkiliş edirik ki, rəyləri cavab yazırıq. İzləyicilər deyir ki, rəyləri kim cavab verir, bəzən maraqlı olur da. Biz də elə uşaq kamerası demək olar ki, çək, bax rəyləri ikimiz bir yerdə oxuyur, cavablandırır, elə sizdən gələcəm bax. Nəsə bir günləri rəy oxuyuruq, biri deyir ki, gülməkdən ölmüşük, deyir ki, nəsə deyir, xanımdır, Günel oturmağı deyir ki, Gizən bir yaşlı deyir, sizin bir yerə baxıram, birdən deyir, orada mən Yəni, hətta üzr istəyirəm, yataqda baxırmı? Xoruz Yəni, yoldaşı da banladı. yanındaymışsa, bu da baxır. Birdən bey qapı xoruz banlayınca, bu yoldaşı tik olmaz. Demək O xoruz. nə xoruz?
Şimdi yat diyor, Samir diyor, korkun. Sami gibi horoz kimden değil. Ha diğer video bakın da diyor. Sami gibi diğer hayatta banyor diye. Ay Allah öldüğünü sikeyim. Vallahi bu gelir işte, önde oturur, önde çekişle, bu çekiş bağ öyle yakın. Bu da yatıyor, ben de sakin dilerim ki bu eşitmesin. Dur dedim, ne diyorsun? Sami remont edeyim. Limon değil. Allah var eylesin. Bakan gözlerimiz var olsun. Valla bu biz ne der? Biz yani özümüze göre değil mi? Yani biz bir aile kurmuş ve büyük bir aile. Kütləs, yani böyük ismi bir ailedir yani. Yani indi kimin yönü düşür gelir, həmişə də bizim qapımız yüzümüzə açıqdır. Yəni nə vaxt gəlsə. Amin. Allah. Bizim şeker, burada. Mamayı da istiyor. Buna bir daha şeker koymak istiyorum. Benden denk olur ki şekerimizi. Hadi mı? Telefon başkası. Al koy de. Ha bunu da çeksin bir şekerleri. Bu şekilde gitti. Ekrandan İsrail'in bütün İsrail'in bütün hamısına bizler. Hemen çağırabilirsen. Anladım. Sağlık oturarız da yani 15 ilde geçer mi? Salam usta. Hadi sade diyorum. Parma içi götürür. Uşaqları bilen. Nerede sade de. Anne, erkeğe de bence dolmuş. Ha her kubalı balası. Değişiriz. Gel bırak Ha biz görün. çocuklardan çıkıp geldik yavaş yavaş. Yemeği hazır. Vallahi yok. Sami kardeş. O da iş var. Geldik. Allah koysa. 15 Bir gün daha kaldı bir. diyor. Böyle habersiz gelmeyin. Bir zahmet olmasa. Bir gün kabaktan bize Bir de haber mamanın verin. nömrəsini ver de bana. Her gün yeni nömrəsini Ha. verin. Size o WhatsApp şeylersiz WhatsApp'dan o şekilde ben atarım ben size. Oradan kesip götürüp atarım ben. Ha, yaxşı olmadı ya. Yazma, WhatsApp'ta yazarsın. Bir qəşəng kimlik hazırlayalım. Bizim nömrəni yazı ver bana. Allah koysa birisi defa gelende gelende. 100 de getirmişik hep bunlara bak ya. Bunlar işçi adamlardı. Zamanları yoktu. Zehra, buraya gel. Gel buraya sen de. Sen de buraya gel. Gel buraya. Zöhra. Zehra. Bende bir şey yoktu. Gel bunu götür. Özün için bir daha yap. Yok. Yok. Öyle öyle. Uşaqlar ver. Bir şey yok. Uşaqları ver. Orası özün için. Biz uşaqlar ver. Götür. Özün için benden bir daha yadigar alasın. Sen de gel. Ya da bu video Uşaqlar ver. Uşaqlar ver. Uşaqları veririm. Uşaqlar ver. Yok. Yok bir şey alarsan yadigar verdiler. Yok indiyor ben. Bizi bir Bir şey abiyle. alalım. Yok vallahi yok. Vallahi yok. Bereket and olsun yok. Sami kardeş yok. Bereket and Ben olsun. sana Ay yok, yok. Uşaqlar ver. Yok yok. Uşaqlar ver. Yok yok. Biz bir şey getirmemişiz sizin için. Yok yani görün. Ya. Murat gel Murat. Murat gel. Yok bizim özün için bir şerait yaradarsın. Biz de sizin için yadigar kalsın bacı. Bir dost kimi, kardeş kimi. Bir dost kimi. Ne zaman istiyorsunuz? Kimisi Gelin asırır. bize. Yani bize mesela sadece Yok, biz uşaqları sevdik ona Allah göre. razı olsun. Ne? yani Vallahi bir şey getirmemiştik. Burası Bunu bilmedik ki oradaki gelir. uşaqlara koyuyor. Ano kadar ne? Allah Teala sana verecek versin. Buraya gelirse ben bu telefonu başka bir şey Bu evi satmış. Mamam yazıyor. Bu sadece istorya, hayatın istorya. bizim hayatımızın Doğru. başka Evini satmayış var. Allah Teala getirdiysen, yarın cahilsen, ne yaşın bak sen. Alacaksın, güzel evlerde Bakı'da alacaksın. Her şey. Bu ev senin için istoryadır, senin istoryan. Yoldaşın, hayatının yoldaşın, uşaqların istoriyasıdır. Allah koysa sen yaşın yolda, uşaqlar geldi deyir ki, ha, biz ata babamın evindeyiz. Bak gör, ne günlerden ata gördük. Tarih. Bilmiyorum, ben de bilmiyorum. Çok sağ ol. Cansın, yok, sağ ol, yok. Güne, sizi gönderirim İsrail'e. Sağ olun, sağ olun. Sen ne lazımdı ben sizi için takdim Çok sağ ol, geldim, çok sağ ol. Allah takip etsin. İnşallah yol alsın. Valla ben yüreğimden biraz şey oldu ki, valla sizi gördüm. Ne de var, şundan gülüp tezeden adamın olmuşsun. Valla, İnşallah. valla. Sağ ol. Sağ olun, çok sağ olun. Allah sizi korusun. Sağ olun. Uğurunuza verir. Ben sizden herhalde katılıyorum. Yollar asılsın geleceği inşallah. Yani gitmemişim ben sizi Oldu Allah'ım. Sağ olun. Çok sağ olun.
Ne vakit gelseniz kapımız size açıktır. Oldu, Allah'ım emanet. Değerli izləyicilər, bugün gördüğünüz kimi bizə İsraildən o boyda məsafəni qət edərək bizə qonaqlar gəlmişdi. Videoda da hamısını gördüyünüz gün sırf bizi görmək üçün bizə buyurmuşdular. Hər videomuzda izləyicilərimiz yazdılar ki, gələn izləyicilər niyə özünü göstərmirlər və yaxud niyə hədiyyələrini göstərmirsiniz. Düzdür, hədiyyəni göstərmək biraz düzgün bir şey çıxmaz ki, yəni bunu gətirdi, bunu gətirdi. Sağ olsunlar, hamısı da əla hədiyyələr gətirirlər. Bu izləyicimiz də hədiyyələr gətirmişdi. Belə deyək, belə şeylər var ki, onu ekranda göstərmək olmaz. Harasa bir 350 manata yaxın belə hədiyyələr idi. Özünüz videoda gördüyünüz gün harasa bir belə deyək, bizim pulumuzdan bir 500 manata yaxında belə pul verdilər. Nə qədər elədiksə də əl çəkmədilər ki, biz sizin videolarınıza sıfırdan baxmışıq. Hətta Günel də orada kövrəldi, mən də kövrəldim, biz onu saxladım özümü. Nə çətinliklərlə gəlib bu günlərə çıxıbsınız. Azərbaycanda belə ailələr çoxdur. Yəni çətinliklərlə gəlirlər, hansısa bir təbəqəyə çıxırlar. Bizim də belə verilişimizin əsasında biz bunların hamısını çəkib göstərmişik. Yəni bəzi ailələr də görürlər. Və bugünkü gün Allahımıza çox şükür eləyirik ki, biz bu səviyyə Allahımızın sayəsində gəldik, çıxdıq. Həmişə ona əlimizi açdıq. Bugün biz 500 min ailəyik. Bütün izləyicilərimiz hamısı bizə gəlmək istəyir, bizi görmək istəyirlər. Sözümüzün əsas mənasında biz Günellə fikirləşdik ki, bu bizə verilən bu mükafatı biz yaxşı dəyərləndirək. Bu həm Allahın bizə göndərdiyi bir mükafatdır, əziyyətimizin. Allah hamının əziyyətini dəyərləndirsin. Həm izləyicilərimizin belə deyək, dəyəridir. Hansı ki, biz bu abunə sayımız bu boyda qalxıb və bu boyda milyonlarla izləyicinin qarşısına çıxırıq. Biz də sizin adınızdan, izləyicilərimiz adından, bizə gələn qonaqlar adından bu pulu gələn videomuzda maraqlı olsun deyə demirik. Çox maraqlı bir video çəkəcəyik, bir xeyriyyə işi kimi. 2-3 cür variant fikirləşmişik. Ona görə də bacarım bu videonu maksimum like edin ki, bütün bizi görməyən, tanımayan izləyicilər də görsünlər ki, belə bir kanal var, belə bir ailə var. Allah bütün Azərbaycan ailələrini, bütün dünyadakı ailələri qorusun. Dəyərli dostlarım, bizə verdiyiniz dəyər üçün hamınıza dərin təşəkkürümü bildirirəm. Gələn izləyicilərimizə də, bacı qardaşlarımıza da təşəkkür edirəm. O boyda yolu əziyyət çəkdilər, gəldilər. Allah min əvəzini versin. Allah başlarından töksün. Bütün izləyicilərimizin başından töksün. Allah kömək olsun hər birinə. Dostlar, bir kəlmə, bir söz demək istəyirəm. Biz bura Bakıya təzə köçəndə mənim bir yaxın qonşum var. Qonşularımın hamısı yaxşıdır. Birindən daha çox aramızda münasibətimiz yaxşıdır. Adı Şüşəndir. O Şüşən xalaya təşəkkür edirəm. Həmişə mənim yanımda olub. Mən ilk dəfə Bakıya köçəndə ağladım. Şüşən xalaya dedim ki, ay Şüşən xala, burada mənim heç kimim yoxdur. Bir gəlib sənlə burada dostluq eləmişim. Deyirəm, bu dəqiqədə məni o vaxtlar yadıma düşür. Dedim, burada mənim heç kimim yoxdur. Mən sabah üzr istəyirəm hər kəsdən. Mən uşaqlarımın toyuna kimi çağıracağım, kim gələcək mənim həyətimə, qapıma, biz qapı deyirik, kim gələcək, mən niyə eləyəcəm bunu? Bu da gedib, onun çox bir yaxşı yoldaşı var, buradan da salamlayıram Maşallah dayını. Gelib Maşallah dayı yoldaşına da deyibdi ki, Günel bir ağladım ha, belə dedi. Bir gün onlara qonaq getmişəm, məni görən kimi deyə Günel, uşaqlarının toyuna bir devlət işində işləyir. Deyir, mən sənin uşaqlarının toyuna bütün iş yoldaşlarımı dəvət edəcəm. Allahın bugünkü gününə şükür. Təzə gələndə Bakıya deyirdim, mənim burada heç kimim yoxdur. Amma indi deyirəm, Bütün dünya bizim.
500 min dostum var, tanışım var, yaxınım var. Hamınıza dərin təşəkkürümü bildirirəm. Var olun. Çox sağ olun dəyərli izləyicilər. Allah sizi var eləsin. Bütün dünyada dostluq, qardaşlıq, bacılıq hökm sürsün. Müharibələr olmasın. Hamı bir-birinə can bilsin, dan eşitsin. Çox sağ olun. Gələn videomuzda çox maraqlı, xeyriyyə işləri olacaq inşallah. Bacarın, kanalımıza abunə olun, like eləyin ki, bu videolar daha tez-tez gəlsinlər.